AF Park günü-gündən inkişaf edir. Belə ki, hər bir kəsin rahat və xoş istirahatı üçün yeniliklər həyata keçirilir. Kompleksdə abadlıq işləri ilə əlaqədar çiçəklər əkilir, yaşıllıqlar salınır, bununla yanaşı yeni əyləncə mərkəzi inşa olunur. Kompleks daxilindəki yeniliklərlə əlaqədar AF Park Catering & Shopping MMC-nin baş direktoru İlham Əlibəyli məlumat verdi. Ümumiyyətlə, yaz-yay sezonuna keçirilə əlaqədar olaraq AF Park'da yaşıllaşdırma işləri də gedir, cürbəcür yeni ağaclar əkilir, yeni hətta orada fayton tipli balaca bisetkalar da gətirilir. Qazonlar əkilib də, gətirilir də. Hal-hazırda indi gördüyünüz kimi fikir versəz, yəni bu proses gedir, yəni iş gedir ki, çünki bura sırf uşaqların və ailələrin gələ biləcəyi bir parkdır. Uşaqlar və ailələr üçün lazım olacaq hər cür yaşıllaşdırma işi də gedir. Uşaqların hətta əylənəcəyi yeni bizdə əyləncə mərkəzi də açılmaq üzrədir. Nəzərə tutmuşuq ki, həm məşhur müğənnilərin, həm də öz müğənnilərimizin ifası ilə hər 5-ci, 6-cı və bazar günləri bizdə canlı musiqi olacaq. Həmçinin uşaqlar üçün də əyləncəli animatorların proqramları keçiriləcək. İlham bəy, həm də AF Parkda yeni açılacaq Asiya Qadın Evinin mahiyyəti və nə zaman açılacağı barədə də söhbət açdı. Deyərdim ki, bizdə restoran segmentində yenilik olaraq AF Parkın içində Asiya Qadın Klubu fəaliyyətə başlayacaq. Artıq belə demək olar ki, bir həftə ərzində açılışı gözlənilir. Orada adından göründüyü kimi sırf qadınlar ora buraxılacaq. Yəni ailələr yox, ancaq qadınlar üçün. Ora fəaliyyət göstərən əməkdaşların da hamısı qadınlar olacaq. Hətta oranın hostesi, axranı, bütün əməkdaşları qadınlardan ibarət olacaq. Həmin o qadın klubunda xınayaxtı mərasimləri də nəzərdə tutulub. Ümumiyyətlə, bir restoran kimi fəaliyyət göstərəcək. Və qadınlar üçün indi özünüz bildiyiniz kimi xınayaxtı mərasimlərinə çox AF Parkın yaşayan qadınların ümumiyyətlə ehtiyac duyulur və ona görə onun ikinci mərtəbəsini xınayaxtı mərasimi üçün nəzərdə tutmuşuq ki, elə fəaliyyət göstərəcək. AF Park yaşayış kompleksi hər fəsil olduğu kimi yaz-yay aylarında da rahatlığınızın və istirahətinizin qayğısına qalaraq sizə xoş vaxt keçirməyə şərait yaradır. Asudə vaxtınızı AF Parkda keçirin.